Hər vaxtınız xeyir Real TV izləyiciləri, Aqrar Tədarük və Təhcizat Açıq Səhmdar Cəmiyyətinin ambarındayıq hal-hazırda. Burada olmağımızda məqsəd ölkəyə gətirilən balların məhz birbaşa bura yığılmasıdır ki, burada da bir çox proseslərdən keçiriləcək və həmin ballar daha sonra yarmarkalara çıxarılacaq. İstərdik ki, bu haqda bizə daha ətraflı məlumatı Aqrar Tədarük və Təhcizat Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin rəisi Leyla xanım Məmmədova məlumat versin. Salam Leyla xanım. Salam. Buyurun, bax, burada hansı proseslərdən keçəcək ballar, digər yarmarkalara nə vaxt çıxarılacaq bu ballar? Bu haqda izləyicilərə məlumat verin. Sualınız üçün təşəkkür edirəm. İlkin olaraq izləyicilərimiz üçün məlumat vermək istəyirik ki, 28 sentyabr tarixindən, deməli 18 oktyabr tarixinə qədər Topiq Bəhramov stadionunda 20-ci bal yarmarkası keçiriləcəkdir və ilk dəfə olaraq Kənd Təsərrüfatı Nazirliyi tabelində Aqrar Tədarük və Təchizat ASÇ tərəfindən bu tədbir təşkil edilir. Tədbirin İlaçılığında biz sıx əməkdaşlıq edirik Azərbaycan Araçılar Assosiasiyası ilə, eyni zamanda Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi ilə də əməkdaşlıq edirik. Ümumiyyətlə, AKTA ilə ASEC-imizin bir memorandumu var və bütün proseslərdə mütəmadi olaraq onların əməkdaşlıq edirik. Hal-hazırda biz bizim müəssisəyə məhsus olan ambar və logistikanın yerləşdiyi ərazidə, bu Xoca Həsən 57 ünvanıdır və bu ünvana elan etdiyimiz tarixlərdə deməli, araçılarımız öz məhsullarını gətirməyə başladılar. Ötən illərdə fərqli yeniliklərimiz oldu. Yeniliklərdən biri onlayn qeydiyyatın keçirilməsi və qeydiyyatdan keçirilmiş və kriteriyalara uyğun olan seçilmiş araçıların SMS almalarıdır. Bu SMS-də qeyd edilmiş tarix və yerə araçılar yaxınlaşırlar. Hər regionun öz günü var. Misal üçün, dünənlər Astaradan gələn araçıların məhsul gətirmə və nümunə vermə günüydü. Hal-hazırda proses çox yaxşı gedir və araçılarımız özləri də çox məmnundur. Çünki ötən illərdən fərqli olaraq o ağır qablaşdırılmış malları daşımaq məcburiyyətində deyil. Bu işdə bizim şirkətə məhsus olan texniki personal bütün xidməti göstərir və tamamilə də ödənişsizdir. Əsas məqsədimiz Kənd Təsərrüfat Nazirliyi olaraq arıcılarımıza bu rahatlığı təqdim edək ki, onlar da növbəti illərdə daha çox istehsal edilsin və məhsulları satışa çıxartsın və əlbəttə ki, yerli istehsala dəstək bizim üçün ən prioritet məsələlərdəndir. Bilirsiniz ki, Kənd Təsərrüfat Nazirliyi tərəfindən verilən subsidiyaların nəticəsi olaraq məhsuldarlığımız illə artır və bunun nəticəsi olaraq biz düşünürük ki, bizim istehsalçılarımız yarmarkaya gələrək yerli istehsal olan ballarımızı müxtəlif regionlardan gətirmiş balların ən keyfiyyətlilərini seçib almalıdırlar. Biz isə bu ambardayıq, bizə məhsul olan ambardır. Fikir verirsiniz ki, müxtəlif otaqlar var. O otaqlardakı olan ambar betonlar artıq yoxlanılmış və aksi laboratoriyasından nümunələri, müsbət cavabları almış deməli, qablaşdırmalardır. Onlar xüsusi bu şəkildə fikir verirsiniz, bu şəkildə olan plomplar bağlanılır və onun açılması mümkün deyil. Yəni, açılması o deməkdir ki, artıq burada bir problem var. Bizim əməkdaşlar tərəfindən ciddi nəzarət var və xüsusi müqavilələrlə biz vəzifə öhdəliklərimizi, yəni bu sahədə bunun qorunması, düzgün daşınması öhdəliyini öz üzərimizə almışıq və bu otaqda isə hal-hazırda, yəni fikir verirsiniz, həm bloklanmışlar var, onlar artıq bağlanıbdır, müsbət nəticəsi olanlardır və əlbəttə ki, bu sırada mənfi nəticəsi olanlar da çıxıbdır. Elə Leyla xanım, mənfi nəticəsi dediniz, buranın bütün yoxlamaları Qida Təhlükəsizliyi Agentliyi tərəfindən aparılır. Bax, bu proses haqqında mənfi nəticələr dediniz, yəni elə bir nəticələr çıxıbdır ki, bəli, çıxıbdır. Gördüyünüz əməkdaşlar Qida Təhlükəsizliyinin aktinin əməkdaşlarda onlar hal-hazırda nümunələri alırlar. Mən o nümunə alma prosesi barədə məlumat verəcəm, çünki araçıları ən çox narahat edən suallardan biri nümunə nə şəkildə alınır. O barədə biraz sonra qeyd edəcəm. Bəli, saxta bal demək də, yəni keyfiyyəti aşağı olan ballar çıxıbdır. Çox deyil müqayisə edərkən. Biz daha sonra onu rəsmi açıqlamasını edəcək. Bizim aldığımız məhsulların neçəsində belə bir hal yaşanmışdır və biz o balları sürsü ambarlara ayıracağıq və o həmin ballar 19 oktyabrə qədər satışa çıxardılmayacaq, xüsusi bloklanmış otaqda saxlanılacaqdır. Ümumiyyətlə, hər məhsulu gətirən, qeydiyyatdan keçən arıçıya öncədən biz bildirmişik ki, əgər məhsulda xüsusi qüsur olarsa, siz onu 19 oktyabr, yəni yarmarkanın bitən gününə qədər istifadə edə bilməyəcəksiniz. Onlar da bununla razılaşıblar. Hər gətirilən məhsuldan bu cür nümunələr əldə edilir. Bunlar daha sonra aksin laboratoriyalarına göndərilir. Əgər müsbət cavab olarsa,
prosesi planlanır. Bəs nümunə nə şəkildə alınır? Gördüyünüz kimi proses hal-hazırda davam edir. Əməkdaşlar, aksin əməkdaşları bunu edir. Bizim əməkdaşlar isə, yəni bizim şirkətin müvafiq keyfiyyətə nəzarət əməkdaşları tərəfindən izlənilir və arıçılar assosiasiyasında rəhbər əməkdaşları mütəmadi olaraq hər gün bura gəlirlər, özləri də müşahidə edirlər. Hər şey tamamilə şəffafdır. Fikir verirsiniz ki, dəfələrlə bunu betona salıb çıxardı. Bunu etməkdə məqsəd nədir? Bəzən təəssüf ki, istehlakçıların hüququnun pozulması üçün bəzi arıçılar alt hissəyə köhnə balı qoyurlar, üstə yeni balı yığırlar və qaşığı ona görə dəfələrlə dibinə qısalınır, qarışdırılır ki, bütün hissələrindən bu nümunələr götürülsün, yoxlanılsın. Yəni bu halın olub-olmadığı müəyyənləşdirilməsi üçündür. Və yaxud da xarlanmış ballar olur. Düz xarlanmış bal hər zaman pis bal mənasına gəlməz. Bu ayrı məsələdir, amma təəssüf ki, hal-hazırda xarlanmamış bala tələb daha yüksəkdir və bu proseslər edilir. Ondan sonra yığılmış nümunələr göndərilir. Laboratoriyadan müsbət cavab çıxarsa, əlbəttə ki, həmin deməli blomplanmış qablaşdırmalar müvafiq gündə Tofiq Bəhramovdakı olan ambara göndərilir. Orada ambarlar bağlanır, blomplanır satış gününü başlayana qədər və bizim deməli ambar və logistika əməkdaşları tərəfindən nəzarətdə saxlanılır. Hal-hazırda proses bu şəkildədir. 28 sentyabrda satışlara başlayırıq. İlk günümüzdür və bütün vətəndaşlarımızı dəvət edirik. Bal ümumiyyətlə çox faydalı məhsuldur. Yəni həm dad olaraq çox zövq verən məhsuldur və faydalı müxtəlif xəstəliklərin əlacı olan bir məhsuldur. Və burada eyni zamanda onu da qeyd edim ki, balla yanaşı digər arı məhsulları da olacaqdır. Və sonda isə həm maarifləndirmək məqsədi ilə və istehlakçılarımızın hüquqlarının qorunması məqsədi ilə kiçik bir məlumat vermək istəyərdim. Deməli, əziz izləyicilər, mümkündürsə diqqətli olun, sizə bal məhsul təqdim edərkən sizə deyilən sözlərə inanmayın. Bəzən təəssüf ki, 20-ci bal yarmarkasında bundan öncə dəfələr nə olubdur ki, yarmarkanın satışından kənar zonada müxtəlif insanlar öz məhsullarını satmağa çalışmaq üçün müxtəlif bəhanələr bildirirlər. Bildirirlər ki, onları yarmarkaya qeyri-şəffaf prosesə görə buraxmadılar və yaxud da başqa bir bəhanələr bildirib saxta və yaxud da aşağı keyfiyyətli balların satışını təşkil edirlər ucuz qiymətə. Bu zaman isə nə baş verir? İstehlakçılar bilmədən həm verdikləri puldan məhrum olurlar və ziyanlı məhsullar alırlar. Keyfiyyət aşağılmışlar. Bəli. Əgər keyfiyyətli, əsl bal, yoxlanılmış, səmayətli məhsul istəyirsinizsə, Tofiq Bəhramov stadionuna gəlin. Həmçində sakinlərimiz üçün çox əyləncəli olacaqdır. Çünki həftə sonları milli mahnılar, muğamlar, milli rəqslər və uşaqlarımız üçün əyləncələr də təşkil ediləcəkdir. Çalışacaq ki, həm yarmarkada keyfiyyətli məhsul əldə etsinlər, həm də həftə sonları gözəl vaxt keçirsinlər. Təşəkkür. Çox sağ olun, Leylə xanım. Təşəkkür edirəm. Siz Realı izlədiniz və keyfiyyətli bal haqqında məlumat və yarmarkaların harda, yarmarkanın daha doğrusu harda keçiriləcəyi haqqında məlumat aldınız. Realı izləməyə davam edin.